Laçın rayonunda yeni havalimanı inşa edilir. Bu havalimanının tikintisinin en çetin tarafı Laçın rayonunda ve Kəlbəcər rayonunda düz yerin olmaması. Ona göre biz dağları yarırız. Dağları kəsirik ki zolaq üçün uygun şərait yaradılsın. Ona göre bu torpaq işleri hələ də davam edəcək. Hələ gələn ildə davam edəcək. Ve ümid edirəm ki 2024-cü ildə Laçın rayonunda beynəlxalq havalimanı açılacak ve ondan sonra gediş-gəliş daha rahat olacak. Ve eminim ki bu bölge turizm zonası olacak. Çünkü burada olan təbii gözellik hiçbir yerde yoktur. Təbii gözellik, çaylar, bulaklar, meşeler, bütün bu servetten biz məhrumuyuz. Ermənilər bizim xalqımızı məhrum etmişdir. 30 il ərzində bizim təbii sərvətlərimizi istismar edir. Ağaclarımızı kəsirdi. 60 min hektar ağaç fondu, meşə fondu məhv edilir. Çaylarımızı zəhərləyirdi. Binalarımızı sökürdü. Qızıl yataqlarımızı istismar edirdi qanunsuz. Hər şey qanunsuz edirdi. Və bugün erməni vəhşiliyi haqqında kifayət qədər böyük məlumat var dünyada. Ve biz bu məlumatı daha da genişlendireceğiz.